Hər kəsə salam. Uzun zaman sonra sizi yenə mətbəxdən qarşılayıram və bu gün Yapon usulü çörə hazırlayacağıq. Təbii ki, Yaponlar bunu eşidəndən sonra şokdadılar. Nə isə Daylanam əlim bulamışkən dedi: "Canım qızım, sən heç əziyyət çəkmə. Mən hamısını sənin üçün doğrayacağam." Dedim: "Tamam bana, təşəkkür edirəm." Nəysə, məhsullardan biraz danışaq. Deməli, çörümüzün tərkibi üçün lazımdır. Mən bir nəfərlik porsiya üçün eləmişdim. Deməli, 120-150 qramlıq mal əti lazımdır. Belə kub-kub doğranmış formasında. Bir orta boy soğan, onda nazik doğrayacağıq. Videoda da gördüyünüz kimi. Daha sonra bir yer köküyə ehtiyac var. Həmin yer kökü də orta boy olsa daha yaxşı olar. 3 bucaq şəklində. Yəni nə qədər çobud doğrasaq, o qədər yaxşıdır. Və bir də orta boy kartof, o da kub-kub. Bunları belə böyük və səliqəsiz doğramamızın səbəbi isə yemək hazırlanan zaman çox bişdikləri üçün əriyib püre halına gəlməməkləridir. Yəni formalarını qoruyub saxlamalıdırlar. Daha sonra bir diş sarımsağa ehtiyacımız var. 2 diş də yeyə bilərsiniz, çox bir fərqi yoxdur. Ya rəndədən keçirtmək, ya əzmək, ya doğramaq artıq hansı sizə rahatsa. Və bir də bir xörək qaşığı yağ. Deməli qazanı qoyuruq qazın üstünə və üzərinə də yağ tökürük və gözləyirik yağ biraz qızsın. Daha sonra soğanlarımızı tökürük və 12-15 dəqiqə soğanlar tam karamelizə olana kimi onları belə qarışdırırıq. Ardınca sarımsağı əlavə edirik. Bir 30 saniyə kimi falan da sarımsaq ölənə kimi qarışdırırıq. Daha sonra ətləri əlavə edirik və ətlər bir 3-4 dəqiqə belə ən azından möhürlənmiş olmalıdırlar. Bişirlər. Onsuz da daha çox bişirəcəyik. Yəni çiğ qalmır, narahat olmayın. Əlavə edəcəyik kökü və kartofu və kökü və kartofu da əlavə edib yenə qızardırıq. Eyni ətlər kimi, yəni biraz qızarmalıdır. Daha sonra qızarandan sonra bizə lazım olacaq dadlandırıcılar. Dadlandırıcılarda nə aiddir? Bizə lazımdır hardasa 350-400 ml olacaq şəkildə su, bir çay qaşığı soya sosu, mən səhv xatırlamıramsa 2 çay qaşığı tökmüşdüm ki, daha belə duzlu olsun. Yəni o sizin nə qədər ədviyyat sevdiyinizə bağlı olaraq dəyişir. Daha sonra bir çay qaşığı ketçup, bu acı biber pastası varsa o da olar, tomat pastası varsa o da olar. Bir də çay qaşığının tam ucunda şəkər, o da təbii ki, dadı balanslasın deyə lazımdır və yaxşıca qarışdırırıq bunları. Bir də çay qaşığının 4/1-də rəndələnmiş alma, bunu deməyi unutmuşdum. Qoyuruq və başlayırıq qarışdırmağa. Qazın dərəcəsi belə orta olsa yaxşı olar. Su qaynayana kimi gözləyəcəyik. Su qaynayacaq, içində köpüklər olacaq və kəf olacaq. Mən yeməyimdə kəf az oldu. Səbəb də ət az vurmamla əlaqəli idi. Həmin kəfi yığırıq və tam qaynayana kimi qarışdırmağa da davam edirik və yeməyi izləməyə də davam edirik. Artıq kəfi yığdıq, qarışdırma prosesi bitdi, su tam qaynadı. Onda qazın dərəcəsini azaldırıq, minimuma qoyuruq demək olar və qapağı bağlayacağıq. Arada bir qarışdıracağıq sadəcə, amma qapaq bağlı olacaq. Tam 20-25 dərəcə tərəvəzlər öz minvalı ilə bişəcəklər qazın üstündə. Biz isə keçirik bu çörüyə çörü dadını verəcək məhlulu hazırlamağa. Bu məhlul əslində xarici ölkələrdə satılır. Sadəcə bizdə yoxdur. Üstəgəl mən çörü tozunu da tapa bilmədim. Ona görə başdan özüm yaratdım. Deməli nə edirik? Birinci bir xörək qaşığı kərə yağını tavaya qoyuruq və onu tam ərdirik. Üzərinə 2 xörək qaşığı un əlavə edirik və həmin unu da yaxşıca qovururuq. Hardasa bir 2-3 dəqiqə qovururuq. Qovurulandan sonra üstünə ya bir çay qaşığı siz köri tozunuzu əlavə edin. Yəni sizin məhlulunuzun həcminə uyğun olaraq artırıb azalda bilərsiniz. Ya da köri tozu sizdə tapmamısınızsa, mənim istifadə etdiyim məhluldan istifadə edə bilərsiniz. Deməli, bizə lazım olacaq bir çay qaşığı sarı kök, çay qaşığının yarısı qədər kişniş toxumu, çay qaşığının ucunda zirənin üydülmüşü və bir çimdik də istiot və yaxud da pul biber sizin seçiminizdən asılı olaraq. Və bunları qazın üstündə qovururuq. Hardasa bir 3-4 dəqiqə. Onsuz da siz özünün məhlulundan anlayacaqsınız ki, qatılaşmalıdır. Məndə qatılaşmamışdı deyə onu biraz artırdım. Tam belə qatı bir hala gələcək. Çünki bu qatılığı sonra biz şorbamızla, şorba demək düzmü olar? Nəysə, onunla birləşdirəcəyik və həmin o çörü formasının dadını və çörü yeməyinin özünü alacağıq. Bu sırada da qaşığımın bir dişi qırıldı, gördünüz mü? Mən heç nə eləmədim, öz-özünə oldu. Gəlindi bu, yəni video olmasa gəlindi bu sübut elə ki, mən qırmamışam, özü qırıldı. Nəysə, demək ki, burada həmin o qatılığı aldıq. Bir də nə edəcəyik? Bu 25 dəqiqə bitdi. Onda 25 dəqiqə çox olsa 20 dəqiqə də yetərlidir yeməyimiz üçün. Onun suyundan götürüb bu hazırladığımız məhlulun üstünə qoyacağıq. Bu arada bu məhlulu 4-5 dəqiqədən artıq bişirməyin, sonra yanacaq yoxsa. Buradan suyu tökürük. Bu deyim açılmalıdır da həmin o qatılıq. Açılandan sonra mən səbrim çatmadı açmadı dedim, aman birbaşa tökdüm yeməyin üstünə və orada qarışdırdım. Yəni bir problem çıxmadı. Və demək olar ki 2-3 dəqiqədə belə qovururuq, qəşəng-qəşəng qarışdırırıq və qazın altını söndürürük. Demək olar ki körümüz hazırdır. Siz ədviyyat sevirsinizsə əvvəldən ədviyyatları çox qatın. Məsələn mən ədviyyat o qədər də yəni çox sevən
istəyən deyiləm. Sadəcə dadı olsun yetərlidir. Ona görə dadı olsun yetərli olacaq dərəcəsində hazırladım. Və demək olar ki, burada qazın altını söndürürəm, qarışdırıram. Hər şey bir-birinə keçəndən sonra, bütün dadlar da qarışandan sonra qapağını 2 saniyəlik bağlayıram ki, servis eləmək üçün gedim boşqab filan götürüm. Və bir də bizə lazım olacaq düyü. Düzdür, mən əziyyət çəkib təzədən düyü hazırlamadım, çünki anam həmin gün aş bişirmişdi. Elə o aşın düyüsündən götürdüm, amma çörü özü adi basmati düyüsü ilə yeyilən bir yeməkdir. Ona görə də siz yanına uzun düyüdən biraz plov da hazırlaya bilərsiniz. Burada da servis edirəm. Deməli, qabın yarısını tutacaq şəkildə düyü, yarısını tutacaq şəkildə də köri servis edilir. Yəni bu bir qayda olaraq belədir. Niyəsini soruşmayım, bilmirəm. Maraqlı da gəlmədi açığı. Burada da yenə sakarlavımdan istifadə edib tökmüşəm stolun üstünə və artıq dadım zamanıdır. Burada yeyə ev əhli ilə söhbət edirdim deyə daha canlı geri dönüş edə bilmədim, amma ümumilikdə danışsaq ki, yeməyi bəyəndiyimdən çox bəyəndim, dadı əlaydı. Mən restoranda da köri yemişəm və deyərdim ki, evdə hazırladığım daha ləzzətlidir. Niyə? O da əlbəttə ki, ləzzətlidir. Sadəcə o çox baharatlı idi və mən baharatı qədərində sevən biriyəm. Çox olanda qoxusu məni narahat edir. Yəni dad yox da daha çox qoxu narahat edir. Amma bu evdə hazırladığımda, yəni həm köri tozunun olmaması və özümün hazırlamağımdan da qaynaqlı, həm də ədviyyatları göz qərarı, yəni öz ürəyimcə olacaq şəkildə vurduğum üçün daha belə uyumlu oldu və ağız dadmada, qoxusu olaraq da tam uyğun şəkildə oldu. Bir də mənimki rəngi biraz açıqdır. Yəqin ki, o da dediyim kimi köri məhlulundan irəli gəlir. Restoranda yediyimdə daha tünd rəngdə idi. Ümumilikdə hazırlamağa və yeməyə dəyər. Belə deyə bilərəm ki, ümumilikdə çox az məhsul gedir tərkibinə və hazırlanması da o qədər qarma-qarışıq deyil və yəni evdə kör tozunu olmasa belə bir şəkildə əldə edə biləcəyim bir şeydir və ona görə də hazırlamaq hazırlamaq çox rahatdır. Bu arada, yəni dediyim kimi, restoranda yediyim bir kördən də heç bir fərqi yox idi. Düşünürəm ki, evdə siz də hazırlayıb rahatlıqla yeyə bilərsiniz. Yəni ağız və dad dəyişikliyidir. Bir də qəribə cəhət onlara var ki, məsələn, kartofla yer kökü şirindilər. Amma məhlulun içindəki sarı kökmü desəm, nə bilim, zirə idi səhv xatırlamırsam, o mu desəm, yəni digər şeylər birləşir və qəribə bir həm baharat dad gəlir, həm tərəvəzin dad gəlir və düyü ilə qarışanda düyünün özü ləzzəti də qəribə bir fərqlilik qatır. Ümumidə yəni maraqlı yeməkdir. Sınamaq, yəni təcrübədən keçirtmək olar. Burada da xoşbəxtlik rəqsi edirəm. Çünki yeməyi bəyənəndə mənim xoşbəxtlik rəqsim olur mütləq. Bir də onu qeyd edeyim ki, mən çox yeyən bir deyiləm. Bu porsiyada normalda yəni 2 nəfər də vermək olardı. Çünki bir nəfər üçün böyük idi. Yenə də danışa-danışa bir də gördüm ki, yeyib qurtarmışam və qane elədi. Bir də hazırlayaramı? Bilmirəm, tərəvəzləri kəsmək, doğramaq tənbəllik eləyirəm. Amma siz tənbəllik eləməyən birisi də hazırlayıb yeyə bilərsiniz və əgər bəyənsəz, fikirlərinizi mənə yorumlarda da bölüşə bilərsiniz. Resepti də buralara bir yerə yerləşdirəcəm. Bugünlük sizlə bölüşmək istədiklərim bu qədər idi. Növbəti videolarda görüşənədək sağ olun.